hamısında da 3 plus 4. Digər nümunəyə baxaq. Əzizim gül üşüdü. Şeh düşdü, gül üşüdü. Gülüb əqlim apardın. Bu necə gülüşüydü? Əzizim gül üşüdü. Burada əzizim fasilə verildi. Yenə də 3 plus 4 formasındadır. Şeh düşdü. Burada fasiləyə diqqət yetirməsəydi olar. Biz bilirik ki, şifahi nitqdə intonasiya yazılı nitqdə virgüllə ifadə olunurdu. Durğuş arası olaraq virgül. Və baxıram ki, virgülə qədər olan hissə yenə də 3 plus 4 formasındadır. Gülüb əqlim apardın. Bu necə gülüş idi? Burada gülüb əqlim, gülüb əqlim bu formada demirik ki, fasiləni belə verir. Gülüb əqlim apardın. Deməli, burada 1, 2, 2-dir. Plus əqlim apardın. 7 icalı şeir olduğu üçün 5 olacaq. Bura qeyd edirik. Deməli, baxırıq ki, gülüb əqlim apardın. Üçüncü misrada misra daxili bölgü fərqləndi. Bu necə gülüş idi? Bu necə gülüş idi? Burada da 3 plus 4 formasındadır. Yenə də şeirin janrı bayatıdır. Biz tədrisiniz keçərkən deyirik ki, misralar mütləq dinas qafiyədən təşkil olunarsa, onda həmin şeir janrını tədrisiniz götürür. Lakin bu nümunəyə baxırıq və bu nümunədə hecalarda 7 hecadır. 7 hecadır, amma qafiyə isə dinas qafiyədir. Və gül üşüdü, gülüş idi. Dinas qafiyədir.